Azərbaycan Milli Kitabxanası ilə Albaniya Milli Kitabxanası arasında qarşılıqlı əməkdaşlığa dair memorandum imzalanıb. Memorandum Azərbaycan tərəfindən Milli Kitabxananın direktoru Kərim Tahirov və Albaniya Milli Kitabxanasının direktoru Misha Piro imzalayıb. İmzalanma mərasimi 8-ci Bakı Beynəlxalq Kitab Sərgisi çərçivəsində həyata keçirilib. Milli Kitabxananın direktoru Kərim Tahirov Albaniya Milli Kitabxanası ilə olan əlaqələrin bu müqavilədən sonra daha da möhkəmlənəcəyini bildirib. O qeyd edib ki, Azərbaycan Milli Kitabxanası dünyanın 60-a yaxın ölkəsi ilə qarşılıqlı əməkdaşlığa dair müqavilə imzalayıb. Artıq bizdə 14 ölkənin ekspozisiyası, bizim beynəlxalq əməkdaşlıq zalında 14 ölkənin ekspozisiyası var. Bugün 15-ci ekspozisiya Albaniya Milli Kitabxanasının ekspozisiyası oldu və o da Albaniya dair ədəbiyyatın ekspozisiyasıdır. Mən oxucuları dəvət edirəm, gəlsinlər həmin zalda o ölkələrin Rusiya, Türkiyə, Latviya, Litva, Qırğızistan, Qazaxıstan, Özbəkistan, Tacikistan, Bosniya Hersegovina, Amerika Birləşmiş Ştatları, bir sıra ölkələrin, 15 ölkənin ekspozisiyası var və orada hər il bu sərgiyə gələn kitablar bizə təqdim olunur və biz də hər il o kitabları orada nümayiş etdiririk. Qeyd edək ki, tədbir çərçivəsində müasir dövrdə kitabxanalar gələcəyə baxış mövzusunda dəyirmi masada keçirilib. Kitabxana ilə tanış olan Albaniyadan, Latviyadan, Rusiyadan, Qırğızistandan olan nümayəndə heyəti, Milli Kitabxananın Heydər Əliyev güşəsi, Beynəlxalq Əməkdaşlıq Zalı, Nadir Kitablar və Kitabxana Muzeyi Şöbəsi, Açıq Kitabxana, Uşaq Bölməsi, Oxu Zalı, Kitabxana Fondunda olublar. Tədbirin davamında iştirakçı ölkələrin kitabxana nümayəndələri öz ölkələrinin ədəbiyyatına, mədəniyyətinə dair kitabları Azərbaycan Milli Kitabxanasının rəhbərliyinə təqdim edərək, 8-ci Bakı Beynəlxalq Kitab Sərgisi çərçivəsində keçirilən mədəni proqramlara, tədbirlərə görə öz təşəkkürlərini bildiriblər.